Anam, yenə də sizin rəhməniz, yenidən görüşünüzə gəlmişəm. Yenə də pomadalarımdan gəlmişəm. Pomada kolleksiyamın ikinci hissəsini sizə göstərəcəyəm. Hələ üçüncü hissədə olacaq. Sadəcə üçüncü hissədə gərək mən bir qədər təmizlik işləri aparım. Onlar bu iki, keçən dəfəki və indi göstərdiklərim çox istifadə etdiklərimdir. Obru qutuda hələ ki az istifadə etdiklərim olduğu üçün gərək biraz təmizləşmə işləri aparım ki təmizləmə işləri aparım ki sonra sizlərə göstərə bilim. Bunu deyəsən göstərmişdim, qoyaq qırağa. Sonra sizlərə hamısını göstərə bilim. Pomadalarımı orada olan yerdə qalan üçüncü hissədə artıq son eləyəcəyik. Deməli, bunun karandaşı da var əslində. Bu Evelyn necə oxunur? Oh My Lips Liquid Matte Lipstick-in 3 nömrəsidir. Karandaşı özü belə, bu bura əlmə çəkək. Gül qurusu mu deyim, çəhrayı mı deyim, dodaqda daha açıqdır. Karandaşı bir qədər şaftalı alt tonludur. Mən onun karandaşını qələmini başqa pomada ilə istifadə edirəm. Bunu başqa pomada ilə istifadə edirəm. Sonra belə bir, nəyi hardan almışam xatırlamıram. Qiymətlərini də xatırlamıram. Ortada hədiyə olunanlar da var. Qiymət soruşmağı sevənlər, məsələn qiyməti soruşmağı sevən izləyicilər mağazalardan, onlayn mağaza, belə mağazaların səhifələrindən soruşa bilərlər. Onları hardan tapaq? İnternetdə. Deməli, Lip Crayon Matte bu Pink'dir, The Pink'ındır. Nömrəsini tapsam sizə deyəcəyəm. Nömrəsini tapmadım, əzizlərim, üzürlü sayın. Yəqin kağız üstündəymiş, nəymiş. Belə bu rəngdir. Sonra bunu göstərir. Sonra belə bir elfin iki tərəfli pomadası var. Bir tərəfi gül qurusu rəngindədir. Bunlar iki cür olur. Ay, sındı, gələk sonra yapışdırım. Yaydı deyən əriyirlər. Bunu bir sizdə necə yapışdırırlar? Spiçka ilə əridirlər, üstünə qoyub xalacinika qoyurlar. Və digər tərəfi bordo rənglidir. Bu biraz yağlı olduğu üçün tez əriyir. Bunun iki cür nəsi olur. Var nude ilə qəhvəyi tonlu bir tərəfi, var belə çəhrayı ilə bordo tonlusu olur. Daha sonra Revlon'un Color Bust'ından bir aralar çox dəbdə olan Allahım, adını tapsam. Adı dilimin ucundadır, amma tapsam. Adı yadımdan çıxdı bunun. Bunun da adı görünmür. Burada da adı. Sorry. 225 nömrəsidir. Saltry nə bilim nədir? Bu bilirəm, bir aralar çox dərdə idi. Bir qədər nanəlidir. Saltry rəngi olmalıdır. Budur. Daha sonra Relui firmasının 2 dənədir. Bu pomadalar çox gözəldir. Complimenti seriyası, Complimenti Nude Matte seriyasından 13 nömrə və 15 nömrədir. Bu 13-dür. Siz mat pomadalar eləyəndə mütləq olaraq mənim kimi tənbəl olmayın. Mat pomadalardan istifadə etdiyiniz zaman dodaqlarınızı nəmləndirin. Digəri də 15 nömrəsidir. Biri biraz qəhvəyə alt tonlu nude-dur. Biri də ki, bu isə çəhrayıdır. Dodaqda daha açıq görünür, nəinki qolum. Ümumiyyətlə, bura etdiyim rənglər ya dodaqda gərək test edəsiniz, ya da ki, mənə Golden Rose deydi, haradaydı, satış məsləhçisi deydi, barmağın bu hissəsi dodağa daha çox yaxındır. Lamel firmasındandır 2 ədəd. Bu, amma çox qurudur. Biri 105 Nude Rose. Rəngi superdir rəngləri. Rənglərinə söz ola bilməz. Amma çox qurudur. Yəni, yaxşı-yaxşı nəmləndirmək lazımdır. Digəri isə 107 Peach Nude-dur. Dodaqda duruşu, görünüşü, hamısı yaxşıdır, deyir hər gözəlin bir eybi olan kimi. Bu da çox qurudur dodaqları. Aşırı dərəcədə qurudur.
Daha sonra bunun da nömrəsini filan tapsam 656 olmalıdır. Nuval firmasının da Türk firmasıdır. Makeover Liquid Lipstick Matte rəngidir. Bu da belə qəhvəyi tər, alt tonlu odur. Nude qəhvəyi rənglərə aid etmək olar. Daha sonra yenə də Top Face-in 009, bu qış mən bunu sevirdim. Warm Vanilla-dır. Qəhvəyi ilə necə deyim sizə, şaftal alt tonudur. Bunun da bir qədər qurutma xasiyyəti var. Və Golden Rose-un 2 ədəd vitamin yeli 94. Və 144 nömrələridir. 144-ü hər kəs tanıyır. Belə. İndi silim əlimi, gəlim qalanlarını sizə göstərim. Sildim. Bu Kind of Sexy var ya, Macon. Ona dupe, müadil, alternativ sayıla biləcək bir pomadadır. Golden Rose'un Velvet Matte seriyasındandır. Yəni, MAC almağa imkanınız yoxdursa, Golden Rose'un bu mat seriyasının olan 27-ni ala bilərsiniz. Bu, MAC Kind of Sexy'nin dupe'udur. 31 nömrəsi də nude olmalıdır. O Velvet Teddy'nin də dupe'u. 25 nömrə MAC Chili'nin də. Daha nə idi orada? Qalanlarını unutmuşam. Var idi, yadımda deyil. 02 nömrəsi də Mehrindir. Keçən dəfə deyəsən göstərmişdim sizə 02 nömrədir. Mehrindir, MAC Mehrindir. Dedim ki, biləsiniz, bu 27 nömrədir. Hər dodaqda bir cür qalır. Şaftalı alt tonludur. Mənim dodağımda tamamilə nude qalır. Yəni, nə gizlədim. Daha sonra Minisoyo, Mumusoyunun idi. Mumuso bağlandı 001. Bu ürək şəklində idi. Çox gözəl, şirin bir rəngi var. Belə şaftalı tər, necə deyim, narıncı tər. Yəni çətin tapasız Mumuso bağlanıb. Bourjois Velvet'in 2 dənə nömrəsi var. Biri olmazsa olmazın. Bitdikdən sonra yenə almışam 07 East Nude. Gül qurusu rəngindədir. Super rəngdir. Nadan yenə olmalıdır, mən də aradasam. Digəri 04-dür. Adı nədir? Adım bilmirəm. Nəsə Peach Club idi, nə idi? Belə bir adı gedirdi. Hə, Peach Club 04 nömrəsidir. Yəni, adından göründü kimi peach rəngindir. Yəni ki, şaftal. Daha sonra bu da Bourjois'nın Rouge Velvet The Lipstick 03 nömrəsidir. Bu da belə çəhrayı qızıl gül tonlarındadır. Nömrəsi var Golden Rose'un. Mənim sevdiyim rənglərdən biridir. Bu. Mənim də izləyicim var, indi əmma tapacaq. Keçən dəfə deyir ki, səhər çəksin. Ümumiyyətlə, hər dəfə nəsə əmma tapır, ya da 40 qəlbə suallar verir, 100% bilən verəcək. Bu Essence-in 04-dür. Bu da quru qızıl gül rəngin verir. Belə çirkli çəhrayı quru qızıl gül rəngini verir. Bu Oriflame-ındır. Belə qəhvə olsa da dodaqda parıltı kimi qalır əslində. Və qəşəng nömləndirir. Nömrəsini görmürəm, özləmirəm. Oriflame-də belə qəşəng-qəşəng hərflər yazılır ki, Allahım. Nəmləndiricidir. Ay Allah, firmanın adını unutdum. Online olur. Burada mənim nə idi ay Allah firmanın adı? Balıq yağlı şampunum filan da var idi. Avropa markasıdır. Karal rəngidir. Belə. Amma dodaqda qırmızı karal qalır.
Adı yadıma düşen de bir yere. Firmanın adı yadımda deyil. Olur hemen deyiləm. Tanınmış online Oriflame filan kimi bir şeydir. Bu 320 Inmar Realty P2. Bundan Bakıda bəlkə gətirələr, bəlkə gətirməyələr. Bunu mənə rəfiqəm hədiyə edib Almaniyadan gətirib. Belə bir rəngdir. Yəni ki, P2-ni Bakıda axtarmaq, Türkiyədə tapmaq olar deyəsən, türklər deyirdi. Amma belə yox. Bu makın hər ayınıdır. Heroinin də cip olmalıdır Golden Rose'da. Tam da olmasa ona oxşar belə. Maybelline'de də olmalıdır onun cipu. Daha sonra 2 dənə pomadam qaldı. Biri MAC Chili'dir. Yenə də deyirəm MAC Chili sevən amma imkanı olmayanlar Golden Rose Velvet Matte 25 ala bilərlər. Demin ki pomadanın adlarını aşağıdan yaz. Səbrim çatmış. Deyirəm yadınızda saxlayın. Yaddaş. Yadda qalmadı, bir də baxın. Mənim üçün daha yaxşı baxış sayı çox olar. Və digəri yenə də ki, Rocker'dır adı. Bu bordo rənglərindədir. İçərisində biraz simləri də var. Amma dodaqda simləri bilinmir. Çünki matdır. Hələlik bu qədər. Yəni, bir partiyada, bir hissədə olacaq. Pomadalarım hələ ki... iki dənəsi də qaldı. Düzdür, biri dodağımdadır. O günləri vlogda göstərmişəm, amma yenə də göstərim sizə. Yəni, pomada kolleksiyamda Flormar'ın silk mətindən olan 02 Fall Rose. Yenə də deyirəm, qolumdakindən fərqli qalır dodaqda. Demin dodaqda yoxlardır, dodaqlarımdan dodaq qalmaz. Sizə nə var ki? Bəziləri üçün deyirəm. Və 06 Cherry Bloom. Bu dodağımdakı rəngdə ona baxa bilərsiniz. Vlogda da dodağımda var idim. Belə. Mən YouTube kraliçası Rəhmə Aflatın bu və digər videolarını bəyəndinizsə, like və komment dərzi əsirgəməməyi unutmursunuz. Motivləşdirirsiniz. Bəyənməyənlər vazgeçsin. No problem. Az olsun, saz olsun. Bəyənməyənlər insanları mən həyatda da 5 gün qabaqdan bəyənmirəm. Yəni, bu mənim həyat prinsipimdir. Siz deyil olun, sizi bəyənənlər, bir mən sayanın quluyam, saymayanın ağası. Heç kimin qulu olmayan, hamının ağası olun. Amma saymayanın 100% ağası olun. Belə. Kənardan kanalıma qonaq olanlar da videolarıma tam baxış keçirtməyi, like-larla, kommentlərlə məni motivləşdirməyi unutmasın. Ən əsası mən YouTube kraliçası Rəhmə Aflatının kanalına abunə olmağı unutmursunuz. Kanalıma abunə olduqda zıngırov işarəsini tıqlayaraq aktiv etməyi unutmursunuz ki, hər dəfə yeni paylaşımlar olduqda dərhal sizə bildiriş gəlsin. Sizi sevdiyimi də unutmursunuz. 7-24 daxili və xarici gözəl olmaq diləyilə. Hər zaman marifli, baxımlı, savadlı və sabahlı olmaq diləyilə. Hər zaman barış, sülh içində olmaq diləyilə. Hər zaman səhətli, sağlam olmaq diləyilə. Bütün mənfi meyarlar, bütün mənfi ünsürlər, bütün mənfi insanlardan xüsusilə də real həyatda uzaq olmaq diləyilə. Ən əsası pozitiv və xoşbəxt olmaq diləyilə. Sizdən ayrılıram. Bu istiyar günündə sizdən müğayət olun. Gələn görüşlərə də xoşçakalın.